Salam dostlar. Bu sabah mənə belə bir sual gəldi ki, vərdiş nədir? Sizcə vərdiş nədir? Bu videonu dayandırıb bu sualı cevablaya bilərsiniz və daha sonra izləyə bilərsiniz mənim fikirlərimi. Ola bilər fikirlərimiz üst-üstə düşə, rezonans ola. Ola bilər də ki, tamamilə fərqlənə və bəlkə indiyənə qədər eşitmədiyiniz bir şeyləri eşidəsiniz. Ola bilər ki, indiyənədək hansısa qurtula bilmədiyiniz bir asıllığa bir çarə tapasınız. Bu video vasitəsilə. Mən sadəcə bir vasitəsiyəm. Bu sabah gəldisə, nə üçünsə gəlibdir bu. Bizim həyatımız müxtəlif vərdişlərdən ibarətdir. Vərdiş öyrəşdiyimiz bir şeydir və uzun müddət təkrarladığımız bir şeydir. Vərdişlərdən bizim xasiyyətimiz formalaşıbdır. Taleyimiz qurulubdur. Çünki sən hansısa bir addımları atırsansa, onları tətbiq edirsənsə, onlar hamısı gətirib hansısa bir nəticəyə çıxardır. Və insanlarda bəzən hansısa onları narahat edən bir vərdişlər yaranır. Ona deyirlər ki, sən filan bir şeyi tərk etməlisən. Məsələn, çörək olsun, qəhvə olsun, spirtli içki olsun və s. Uzun müddət bunu təkrarlayırdın. Yəni deyirdin ki, bomba kimi özümü hiss eləyirəm. Amma zaman çatdı və sənə deyirlər ki, sən biraz azaltmalısan, biraz yüngülləşdirməlisən, ya ümumiyyətlə yığışdırmalısan, çünki artıq xəstəlik qapını döyübdür. Biz eləyək də biz ancaq başımız daşa da bəyəndən sonra nəyisə başa düşməyə başlayırıq. Ki, ağrı ucu o qədər möhkəmdir ki, narahatlıq ucu o qədər bir ağırdır ki, artıq səni dayandırır ki, yox, ucu etməməlisən bunu. Amma insanların əksəriyyəti nə deyir? Deyir, yox, mənim iradə gücüm zəifdir. Bax, səndə iradə gücün yaxşıdır deyən, güclüdür deyən, ya sən bunu bacarırsan. Məncə bu boş bir şeydir. Əslində. Özümün o qədər bir vərdişləri var idi ki, hansılardan qurtulmuşam, xilas olmuşam. Necə? İndi onu danışacağam. Mənim müəllimlərimdən biri deyirdi ki, əgər sən sabah tezdəndən qalxıb məşq etmək kimi bir vərdişin yoxdursa, demək sənin sadəcə sabah tezdəndən qalxıb məşq etməmək kimi vərdişin var. Yəni ki, başqa bir vərdişin, məsələn, uzanım, əzilim, büzülüm, qalxmayım, biraz da yatım kimi bir vərdişim. Çünki bu da bir vərdişdir, hansını sən uzun illərdir ki, təkrarlayırsan və artıq sanki onsuz yaşaya bilmirsən. Sanki başqa cür bir çarə və yol bilmirsən. Vərdişdən xilas olmaq mümkün deyil. Dəfələrlə insanlar siqareti tərk etməyə çalışıblar, amma onlarda alınmayıb. Uzun illərdir əgər bunu tətbiq edirlərsə, alınanlarda isə necə alınıbdır? Onlar başqa bir vərdiş formalaşdırıblar özlərində, başqa bir vərdişlərə keçid ediblər. Ona görə də İnsan, məsələn, hansısa bir xəstəliklə mübarizə apardıqda, o sadəcə nəticə ilə mübarizə aparır. Səbəb, nəticə, bunun səbəbini tapmırsa, bunun səbəbini araşdırmırsa, başa düşmürsə ki, bu buna nə üçün lazımdır, o sadəcə bir həftə, 2 həftə nəyisə təkrarlayacaq, hansısa bir xoşa gəlməyən bir pəhriz olsun, ya da dərman olsun, hansını atacaq və daha sonra yenidən vərdiş öz sözünü deyəcək, yəni yenidən həmən vərdişə qayıdacaq. Çünki başa düşmür nə üçün bu ona lazımdır. Və yenidən həmən bir problemlər qayıdacaq, ya da ki, o problemə yaxın bir şeylərdə, yəni başqa bir yerində. Yəni, vərdişdən xilas olmaq, asıllıqdan xilas olmağın bir tək yolu onu əvəz etməkdir. Sadəcə başqa bir vərdişlə. Yəni, insan görəndə ki, mənə filan bir şeylər, başa düşəndə, dərk eləyəndə, yəni bir çox adam dərk eləmir bunu siramını. Ona üzünə deyirlər ki, bax, filan bir şey sənə zərər törədir. Heç o nə araşdırmır bunu, nə oxumur, nə düşünmür ki, necə olar onsuz yaşamaq. Yox, mən öyrəşmişəm, mən bildiyimi biləm, nə verilibdir yaşayacaq, qismət. Bu, məsuliyyəti öz üstündən atmaqdır. Mən demirəm ki, bu pisdir, nə də yaxşıdır. Mən demirəm ki,
siz hansısa bir məhsulları yeməməlisiniz. Mən demirəm ki, insan spirtli içməməlidir, siqaret çəkməməlidir. Xeyr. Bu pis nə də ki, yaxşı tərəzisinə qoyulmur. Sadəcə bu məsuliyyəti öz üstündən atmaqdır, məsuliyyətsiz davranışdır. Yəni, əgər insan məsuliyyətli yaşamaq istəyirsə, şuurlu yaşamaq istəyirsə və hansısa bir asılılıqlardan qurtulmaq istəyirsə, araşdırır bunu, başa düşür ki, bu buna nə üçün lazımdır və daha sonra bunun əksi olan bir hərəkətləri eləyir. Əgər insan sağlam olmaq istəyirsə, insan hansısa, yəni məsələn, hansısa bir xəstəlikdən sağalmaq istəyirsə, insan müalicə yolunu yox, insan necə sağlam olmaq üsullarını öyrənməlidir. Onun əksini, cavab oradadır. Nə vaxta qədər ki, nəticə ilə mübarizə aparırsan, o nəticə daha da böyüyür. İnsana deyirlər, səndə xərçəngdir, kimyaterapiya sənə lazımdır, nə bilim, filan bir şeyləri atmalısan ömrünün axırına qədər. Mən belə yaşamaq istəmirəm. Mən çoxdan başa düşmüşəm ki, bu absurddur. Yəni, əgər bu xəstəxanadırsa, həkimlərdirsə, ancaq travmatologiya ola bilər. Yəni, nəysə, onlardan insanıq. Yəni, yıxıldın, nəysə qırıldı, elədi, hər bir şey baş verə bilər. Amma düşünüm ki, məni kimyaterapiya xilas eləyəcək, ya da ki, hansısa bir dərman ya da iynə, bu absurddur. O müvəqqəti, bəs səbəbi araşdırmamış, səbəbi başa düşməmiş, vərdiş formalaşmasa ki, bunun əksinə gətirib çıxarsın. Çünki bu nəticədir. Nəticəyə gətirən hansısa bir davranışlar, yanaşma, addımlar var. Bu sadəcə nəticədir. Xərçəng olsun, şəkər olsun, nə bilim, revmatizm olsun, başqa bir zibil olsun. Sadəcə nəticədir. Nəticə. Başa düşürsünüz bunu? Nəticə. Nə vaxta qədər onunla mübarizə aparacaqsan və nə əldə eləyəcəksən? Heç nə. Bu absurddur. Onun əksi olan bir şeyə dəstək olmalısan. Sən nəyə dəstək olsansa, o da artır. Dərmana dəstək olsansa, dərmanlar artır. Antibiotiklər çoxalır. Sonra deyirsən ki, bu niyə bu bir küçənin başında 3 dənə aptek var? Təəccüblənirsən. Sən buna dəstək olursan da. O günləri oğlumla şəhərə çıxmışdıq. Baxıram aptekdə o pul verilən hissədə çupa-çups. Yəni, saqqızı başa düşdük, yola verdik, miat alıdı falan. Başqa bir satdıqları zirzibili başa düşdük ki, yəni da okey də, yəni keydici üsullardır tipa. Amma çupa-çups, bunu ki, hamı bilir zərərlidir. Və əgər orada çupa-çups satılırsa, necə o məkana etibar eləmək və güvənmək olar ki, orada nəysə bir həqiqətən kömək edici bir şey satılır. Ağrıdı kəsicilərlə biz sadəcə gözdən pərdə asırıq. Müalicə yolu insanı dəyişmir. Müalicə yolu və yaxud da cərrahi əməliyyat olsun ki, hansısa bir narahatlığı o heç nəyə öyrətmir insanı. Xəstəlik gəlir, qapını döyür ki, səni nəyəsə öyrətsin ki, belə etmək olmaz, ya da nədənsə dayandırsın səni. Sən onu kəsirsən, doğrayırsan, çıxardırsan, ya da keydici atırsan ki, sanki onu görməyəsən, nəyə öyrətdi? Dərs götürülmədi, dərs qəbul edilmədi, heç bir nəticə. Ona görə də başqa bir yerdən problem sonra çıxır. Məsələ burasındadır. Və hansısa bir asıllıq olsun, hansısa bir narahatlıq olsun, iradə gücü ancaq başlanğıcda kömək eləyə bilər ki, 1 həftə, 2 həftə, 3 həftəni yola verəsən. Daha sonra bu vərdiş halına çevrilir. Ona görə də rast ki, belədirsə, nədən sağlıqlı vərdişləri dənəməyəsən, nədən sağlıqlı vərdişləri öz həyatına gətirməyəsən, səni irəli aparan, səni yüksəldən, maddi cəhətdən olsun, münasibətlər cəhətdən olsun, это дело привычки всего lишь. Sadəcə vərdiş məsələsidir. Sadəcə vərdiş. 1 gün, 2 gün, 3 gün tədbir eləyirsən, daha sonra artıq sən onsuz yaşaya bilmirsən. Deyirəm, mən dolmasız yaşaya bilmirəm. What is that? Dolmasız yaşaya bilmirəm. Sənin həyatın o qədər maraqsız və dadsızdır. Bu nə deməkdir? Mən filan yeməksiz və filan məhsulsuz yaşaya bilmərəm. Bu nə absurddur. Prosta sən bilmirsən sənə bu nə üçün lazımdır. Ona görə də nə üçün lazım olduğunu bilirsən. İnsan bu boyutdadır, insana 50 dənə həkim deyibdi ki, səndə şəkərdir, bəsdir, çörəyi kəs, yağlı yeməyə yığışdır. İnsan deyir ki, yox, mən filan bir şey atıram, ondan sonra mənə rahat olur, yaxşı olur. Mən, yəni, özümdən keçir, nətə deyim,
özümdən keçirdən birisi kimi danışıram bunları. Mən yəni gecələr mən şokoladla süd içən birisi kimi bunu danışıram. Səhərlər zquşonka ilə kofeni qarışdırıb elə qoxusu gələndə belə mən yıxılırdım, nokaut olurdum ki, wow. İndi qəhvənin qoxusu gələndə mən o məkanı tərk eləmək istəyirəm. Çünki oradan yanıq bir toxumlar isi gəlir. Məsələn, mən özümü zorluyuram. Özümüz iradə gücü axırda insanda psixoloji bir travmaya gətirib çıxarda bilər. Yəni özünüzü zorlamayın. Əgər sən nəyisə çəkirsə və sən özünü saxlayırsansa, demək sən elə başa düşməmisən bu sənə nə üçün lazımdır. Вот и всё. Absurddur iradə gücü. İradə gücü dediyim kimi başlanğıcda bir keçid dövründə biraz özünü amma daha sonra başqa sən onu belə yox deməli deyilsən. Sən həmin zaman başqa bir şey eləməlisən. Başqa bir vərdişlə özünü tədbir eləməlisən ki, yəni öyrəşdirəsən ona. Burdadır məsələ, burdadır cavab. Вот и всё. Yoxsa sən dəfələrlə tərcih etməyə çalışacaqsan hansısa bir asıllığını, siqaret olsun, içki olsun, spirtli çörək olsun ya da başqa bir şey olsun. Ümumiyyətlə nə üçün bu sənə lazımdır? Heç başa düşürsən. Sən həqiqətən də sağlam olmaq istəyirsənmi? Yoxsa belə də okeydir? Belə də okeydir. Ağrılarla oyanmaq, ağrılarla yaşa. Bu yaxınlarda bir nəfər mənə deyir ki, həkim axırda çöndü dedi ki, ağrısız insan olar. Ağrısız, əgər sən ağrı hiss eləmirsənsə, demək sən insan deyilsən. Yəni əgər sən sabahlar elə rahat durursansa, demək sən insan deyilsən. Bax bunu danışırlar həkimlər, dırnaqarası həkimlər. Belə bir şey danışmaq olar ümumiyyətlə. Sən ağrı ilə oyanırsansa, demək səndə problem var. Artıq problemlər başlayıb. Sən səhər tezdən durursansa və yemək yemədən hərəkət eləyə bilmirsənsə, demək səndə problem var artıq. Sənə nəsə tələb olunursa sabah tezdəndən, demək səndə problem var. Çünki sən incə yatmısan, zaryadka yığmısan, durmusan, bodri olmalısan, hərəkətli olmalısan. Demək indi işə gedəcəm. Əgər sənin sabah tezdən durub buna bir motivasiyan yoxdursa, nə üçün sən ümumiyyətlə yaşayırsan? Bu sualı vermirsən özünə. Şuurlu həyat buradan başlayır. Nə üçün sualından? Araşdırmaqdan, öyrənməkdən və daha sonra tətbiq etməkdən. Vəssalam, bu qədər bəsit. Bir bir şey xatırladım. O vaxtı valideynlərimlə yaşadığım zaman hamamımız çöldə idi. Okey, yayda sən indi istədiyin vaxtı girirsən, çimirsən, amma qış gəldisə, qazdır, pul yazır axı, həm də onu qazı yandırmaq lazımdır falan. Həftədə 2 dəfə. Həftədə 2 dəfə ən yaxşı halda çimə bilirdik. Və bunu öyrəşmişəm, bu insanlar var ki, yəni bir ay çimirlər, onlar üçün okeydir, çöldə payırdır. Və indi bu vərdişdən çıxan birisiyəm yəni mən. İndi də yaşadığım bir evdə çöldədir hamam və mən kombi xəttini ora çəkdirmişəm ki, qışda da mən hər gün çimə biləm də. O hər gün o şeyi yandırmayam da. Orada yandırırsan yarım saat gözləyirsən ki, o isinsin də o qaz. İçəri isinsin. Və bu qış mən elə bilirdim ki, yəni alınmayacaq nəsə də soyuqdur falan, amma hər gün çünki mən bunsuz artıq sanki yaşaya bilmirdim. Bir gün elə oldu ki, işıqlar keçili oldu mu, yox, nəysə özümü narahat hiss eləyirdim. Başa düşürsünüz? Narahat hiss eləyirdim. Bax, budur vərdiş. Ona görə də faydalı vərdişləri sadəcə həyatına gətirmək lazımdır. Sonra onsuz yaşaya bilməyəcəksən sən. Lazım deyil özünü zorlamaq. Əgər sən özünü zorluyursansa, yenə deyirəm, sən hələ başa düşmürsən, bu sənə nə üçün lazımdır prosto. Başa düşmürsən nə üçün lazımdır. Başa düşsən, həqiqətən istəsən, sən prosto, mən bunu istəyirəm, mən istəyirəm sabah qalxam və çiməm. Mən bunu istəyirəm. Məni heç kim zorlamır. Əgər sənə kimsə zorluyursa ki, filan bir şey yemə, filan bir şey eləmə, bu yaxşı bir nəticəyə gətirib çıxartmayacaq. Bu da zorakılıqdır, zülümdür. Demək ki, sən hələ hazır deyilsən. Heç özünü yorma. Kimsə bu yaxınlarda tanışlardan dedi ki, mən askeza eləmək istəyirəm, şirniyyətsiz, nə bilim, nəsə belə. Bir gün alındı, 2 gün alındı, 3-cü gün nizdirjala, nə bilim, başladım bunu yeməyə. Mən deyirəm, nə üçün sən bunu eləyirdin ki? Nə bilim, deyirlər ki, yəni bax, lazımdır biraz askeza eləmək ki, sən biraz özünü tamahını tamam şey eləyəsən, nəfsini nə üçün?
Niyə? Əgər sən bunu istəyirsənsə, sən bunu istəyirsənsə, başa düşməmisən prosto ki, yəni sənə bunu nə gətirir, hansı nəticəyə gətirir. Demək sənin üçün hələ hər şey okeydir. Xəstəlik və narahatlıq qapını döyməyibdir. Səndə bir yaşam motivasiyası yoxdur. Sadəcə başqa cür bir yeniliklər, fərqli bir şeylər denəmək bir istəyi yoxdur. Nə məcburdur ki, sənə kimsə icazə vermir ki, falan bir şey, siqaret çəkmə, what is that? Uzağa göndərmək lazımdır elə bir adamı ki, sənə deyir ki, siqaret çəkmə, içki içmə, nə bilim, falan bir şey eləmə, zərərlidir. Paşol biraz meşəyə göndərmək lazımdır, uzaqlara, oksigen, belə, faydalıdır. Elə adamları göndərmək lazımdır. Qadağa qoyurlar, ay uşaqlara belə eləməyin, ay falan şeydən yeməyin, ay falan bir şey içməyin. Nə etmək lazımdır olduğunu deyin ondansa mənə. Və nümunə olun, yaxşı nümunə olun. Yoxsa sizin 50 min dənə bir narahatlığınız var və mənə deyirsiniz ki, falan bir şey gətirib falan bir problemlərə çıxardacaq. Təşəkkür edirəm bu videonu izlədiyiniz üçün. Ümid edirəm doğru zaman, doğru ünvana çatacaq o. Sağ olun, salamat qalasınız, özünüzə yaxşı baxın əziz insanlar. Özünüzə.